Salam gözəl izləyicilər, mən Maksud Mahmudov. Bu günləri bizim çox yaralı olduğumuz şəhidlərlə bağlı bir əsas məqamlardan birinə toxunmaq istəyirəm. Dünən yenə bu oğraş ermənilərin gülləsinin badına bir şəhid verdi. Allah həmin şəhidimizə qəni-qəni rəhmət eləsin. Üzümü tuturam həmin o müdafiə nazirinə və həmin şəhidləri gətirib dəfn edən vaxtı orada bir polkovnik var, çıxır, danışır. Elə bir gün danışırsa sonra həmin şəhid ailələrinə, həmin bizim Qarabağın uğrunda qanını tökən oğlanların niyə sonra gəlib ailələrinə baş çəkmirsiniz? Elə bircə gün idi də. Bayrağa qurban olum, hamımızın bayrağıdır. Elə bir dənə bayraq verdiniz, öpdü atası, neynəsin atası? Öpür o valideyni, aparır evində saxlayır. Bir dənə bayrağla onun qalan ballarını dolandıracaqlar, onun qalan yoxsa evdə ailəsini dolandıracaqlar. Elə 40 gün, 40 gündən sonra icra başçıları unudurlar həmin şəhidin ailəsini, balalarını, yoldaşını, atasını, anasını. Bundan danışmaq lazımdır. 90-cı ildən bu günə kimi nə qədər bir şəhidlər vermişik, nə qədər oğlanlarımızı bu torpağa itirmişik, hə, müdafiə naziri? Niyə görə şəhidin hansının ki, cavan uşağı var, körpəsi var, ailəsinə 300 manat verirlər? Niyə? 300 manata görə demə onun tökdüyü qan. O qanlı torpağına görə töküb. O pula görə tökmüyüb. Siz onun balalarının 18 yaşına kimi, onun balalarının düz 18 yaşı tamam olana kimi onun ailəsinin hamısını təmin eləməlisiniz. Evdə 5 adam varsa, bir nəfər evin başçısı şəhid olubsa 300 manatdan onu dolandıra bilər. Üzümü tuturam buradan müdafiə naziri sənə. Sən 300 manatla ailəvi dolandıra bilərsən. Eləcə də Azərbaycanın prezidenti İlham Əliyevə 300 manatla ailəvi dolandıra bilərsən. Gəlin bundan danışaq. Niyə bundan danışmırıq? Gündə bir dənə şəhidimiz gəlir. Gündə bir dənə şəhidimiz gəlir. Baxın onun 40-ından sonra hamısı yaddan çıxır. Ancaq kasıb təbəqənin ürəyində qalır. Ancaq onun ailəsinin ürəyində qalır. Niyə bunlardan danışmırıq? Yenə deyəcəksiniz, Maksud Mahmudov yanıb qırağdan danışır. Mən qırağdan danışmıram. Mən təmiz nə var onu deyirəm. İcazə versinlər, gəlim içəridən mən bu sözlərimi deyim. Qoymurlar axı, girən kimi tutub odaya qapıb, aparıb, qandalayıb, ömürlüyü həbs eləyəcəklər. Gəlin bundan danışaq da. Hansı bizim şəhidlərimizin axıra kimi ola bilər? Bəli, 5-6-sına, onlar da yazıqlar da, prezident aparatına əyaq döyə-döyə, prezidentə məktub yazıyansa, evsizlərə ev verdilər bir dənə və yaxud dəfələrlə icra başçılarına gedəndən sonra evlərini təmir elədilər, ya krişasını düzəltdilər. Buna görə mi o şəhid qardaşlarımız, balalarımız gedib qan tökürlər? Niyə bundan biz danışmırıq? Müdafiə naziri, sən o anası erməni sahil babaya və göstəriş verməlisən ki, sosial müdafiə nazirinə həmin Qarabağ uğrunda bütün döyüşlərdə şəhid olan balaların ailəsi təmin olunmalıdır, onların balaları 18 yaşında çatana kimi və yaxud zabitlərin hansı şəhid olub, onların ailəsi ömürlük onun aldığı maaşı almalıdır. Bundan eləməlisiniz. Yoxsa dəfn elədiniz, gördüydü aprel döyüşlərində bu boyda igid oğlanlarımız dəfn olundu. Sonra Tolik kimləri gedib onun qəbirlərini Qubada düzəltdirmək istəyirdi. İcra başçısı görəndən sonra ki, Tolik gedir orada qəbirini düzəltdirir. Abrahəyə gəldi, getdi orada qəbirin üstünü götürməyə biraz pul bıraxdı. Bularsınız da, bularsınız. Niyə bundan danışmırsınız? O qədər şəhid ailələrinin əzizlərinə baxılmır ki, küçələrə düşüb yalvarırlar ki, kömək eləyin. Bizim dərdimizə işləyir məhkəmə orqanlarında, işləyir ailə orqanlarında. Nə qədər şəhid ailələri qapı-qapı düşüblər ki, balam şəhiddir, qardaşım şəhiddir, oğlum şəhiddir. Hansısa kömək eləmişsiniz? Bir dənə də 2 metrlik bayrağı verdiniz vətən uğrunda. Sağ ol. Vətən uğrunda qoy Zakir Əsənov sənin oğlun, İlham Əsənov sənin oğlun, Sosial Müdafiə Naziri sənin oğlun. Qoy bütün məmurların oğlanlarına indiyənə kimi hansısa bir bayraq verilib. Görsünlər ki, bəli, getdi Kamaləddin oğlu şəhid oldu, onun da atası da gəldi, o bir polkovnik var, elə qəşək danışır ki, orada bir dənə bayraq verdilər. İndiyənə kimi olub, bir dənə adi JEK müdürünün oğlu olsun qoy. Mən heç icra başçısından, deputatlardan, nazirlərdən, prezidentdən demirəm. Bəstirin də belə hörmətsiz yanaşırıq bizim şəhidlərimizə. Bəstirin. 300 manat pul verirsiniz. Bəs o yerdə 300 manatdan dolana bilər. Bir dənə məktəbli, birinci sinifə gedən məktəblinin bütün onun paltarını almaq 150 manat pul eləyir. Heç olmasa onları gözünüzün qabağına götürün. Və
Bence səhv danışıram. İndi bu trollar başlayacaklar məni yenə söyləməyə ki, Maksudu Mahmudov yenə başladı da düz danışmır. Nəyini düz demirəm? Ay orada məni söyləyən komet, troll yazanlar. Sənin qardaşın mı, sənin balan mı gedib şəhid olsaydı, ona belə münasibə olsaydı, nə olardı? Nə olardı da? Buradan bir daha üzümü tuturam mən müdafiə nazirinə, Zakir Həsənova, sənin oğlun şəhid olmayıb, sənin qardaşın oğlu şəhid olmayıb. Azərbaycanımızın övladları şəhid olur. Bütün şəhid olanların ailəsinə yaxşı baxılmalılar. Çünki bizim bugünkü gün sağlığımızın sağ Azərbaycan torpağında gəzməyinin uğrunda şəhid olublar. Bəlkə düz danışmıram. Səhv danışıram. Söyləyin deyirəm komentlərdəki Maksud səhv danışır. Qurban olum yenə deyirəm Azərbaycanın bayrağına. Bir dənə bayrağla o şəhidin ailəsinin balasının qanı donmur. Onun problemləri həll olunmur. Əgər o şəhid olmasaydı, qayıdıb gələrdi, işləyərdi, ailəsini saxlayardı. Arxadan vurdurursunuz onları, şərəfsizlər. Sağ olun, əziz izləyicilər.